Hörmətli izləyicilərimiz, inşaat işindən yavaş-yavaş keçirik maşın işinə. Bu günləri sizə qara maşından ağ maşının istiliyi fərqini göstərəcəm. Bax, yaxınlaşıram qara maşının. Motor hissəsinə vurmuram, çünki motor hissəsi işləyir deyə istiliyi bilinmir. Ban hissəsinə vururam. 77 dərəcə, görürsünüz? 77 dərəcə, indi keçirəm ağ maşının ban hissəsinə. 49 dərəcə. Görün nə qədər fərq eləyir. Maşın alanda yayı nəzərə alın. Mansar, püskürtmə köpüyü izolyasiya, tavanların isti soyuq izolyasiyası, mayaq qurma xidməti, standart mansarların yığılma forması, daxili təmir işləri, daxili isti soyuq izolyasiya işləri, bu kimi xidmətlər 114 qrupun təcrübəli ustaları tərəfindən icra olunur. Ətraflı məlumat üçün səhifələrimizdə olan videolardan izləyə bilərsiniz. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.